Salam hörmətli İqtisadi izləyiciləri, günün aktual məsələlərini müzakirə edirik. Studiyamızın qonağı Milli Məclisin deputatı Pərvanə xanım Vəliyevadır. Pərvanə xanım, xoş gəlmişsiniz. Xoş gördük. Pərvanə xanım, avqustun 11-də cənab prezident və birinci xanım Naxçıvan Muxtar Respublikasına səfər etdilər. Bir sıra obyektlərin açılışında iştirak etdilər. İstəyirdim cənab prezidentin Naxçıvan səfərini dəyərləndirək. Cənab prezident Naxçıvana 3 ildən sonra səfər edir və bu onun 17-ci səfəridir. Yəni prezidentlik müddətində o səfər çərçivəsində həm təməl qoyma mərasimlərində iştirak etdi, həm bir sıra infrastruktur layihələrinin açılışında iştirak etdi. Həmçinin Azərbaycan televiziyasına geniş müsahibə verib Naxçıvanla bağlı. Təbii ki, onun səsləndirdiyi mesajlar, fikirlər, həmçinin layihələrin açılışı onu deməyə əsas verir ki, yəni bu səfərdən sonra Naxçıvanın sosial-iqtisadi siması tamamilə dəyişəcək. Naxçıvan yeni bir dövrə qədəm qoyur. Sözsüz ki, bu səfərin məhz Vaşinqton razılaşmalarının bir illiyi çərçivəsində bir ili tamam olandan sonra və həmçinin Azərbaycan, ABŞ və Ermənistanın birgə bəyanatı çərçivəsində, yəni bundan bir gün sonra baş tutması təsadüf deyil. Çünki bugün Naxçıvan təkcə bir üç ölkənin sərhədini, İran, Ermənistan və Türkiyənin sərhədini əhatə edən üçbucaqda yerləşən strateji bir ərazi deyil. Bu artıq qlobal əhəmiyyətli nəqliyyat dəhlizinin keçəcəyi bir ərazidir. Yəni bu artıq belə deyərdim ki, Avropa ilə Asiyanı birləşdirəcək dəhlizin üzərində yerləşən çox strateji bir Azərbaycan ərazisidir. Ona görə də səfər çərçivəsində cənab prezident də qeyd etdi, burada həyata keçirilən layihələr, o cümlədən məhz Zəngəzur dəhlizinin buradan keçməsi, dəmir yolunun açılışı sözsüz ki, iqtisadi rifah gətirəcək. Burada yaşayan əhali üçün bilirik ki, Naxçıvanda yarım milyon insan yaşayır, yarım milyona yaxın insan yaşayır və burada yaşayan insanlar üçün yeni iş yerlərinin açılması deməkdir. Bu təbii ki, turizm üçün əhəmiyyətlidir layihələrin icrası və onu deyə bilərik ki, Cənubi Qafqazda Naxçıvan çox strateji bir mövqeyə malik olacaq. Naxçıvanın iqtisadi inkişafından bağlı cənab prezident sərəncam imzaladı bu gün. Bundan əvvəl də bir neçə sərəncamlar imzalamışdı. Bu sərəncamlardan sonra Naxçıvan sosial-iqtisadi inkişafından gözləntiləriniz nədir? Bəli, çox böyük tutumlu maliyyə ayrılır Naxçıvana və bir müddət bundan öncə də Naxçıvan konstitusiyasına biz dəyişiklik etdik. 20-yə yaxın dəyişiklik, 20-yə yaxın maddəyə dəyişiklik edildi. Burada vahid konsepsiyadan söhbət gedir. Yəni dövlət idarəçiliyində bir təkmilləşdirmə baş verdi. Artıq burada prezidentin xüsusi nümayəndəsi təyin edildi və o birbaşa olaraq Azərbaycan Respublikası prezidentinə tabe olacaq. Ali sədrin vəzifələrində və bir çox sahələrdə dəyişiklik edildi və təbii ki, Naxçıvan konstitusiyasının preambula hissəsindən də keçmiş Qars müqavilələri, Moskva və Qars müqavilələrinə istinadlar çıxarıldı və məhz Azərbaycanın müstəqilliyinin bərpasına dair istinad burada yer aldı. Yəni bu dövlət idarə etməsi ilə bağlı Naxçıvanın bir islahat idi və daha sonrasında həyata keçirilən sosial-iqtisadi layihələr, infrastruktur layihələri və cənab prezidentin dünən Naxçıvana səfəri ilə təbii ki, bu yeni bir Naxçıvana nəfəsin gəlməsinə, yeni bir iqtisadi çərçin gəlməsinə bir istinad idi. Çünki cənab prezident də vurğuladı ki, Naxçıvanın sosial-iqtisadi inkişafı ayrıca olmamalıdır. Bu Azərbaycanın digər əraziləri ilə inteqrasiyalı şəkildə olmalıdır və Naxçıvan əhalisi də Azərbaycanın əsas hissəsindən inteqrasiya olmalıdır. Bu təbii ki, biz 35 ilə yaxın, 36 ilə yaxın müddət ərzində Naxçıvan bir blokada vəziyyətində qalmışdı. Təbii ki, hava nəqliyyatı İran üzərinə mövcud idi, amma quru yolumuz yox idi və cənab prezident hər zaman deyirdi ki, biz nəyə görə Naxçıvana avtomobillə getməyək, quru yolu ilə getməyək, nəyə görə hava ilə getməli, bu bizim öz ərazimizdir və Zəngəzur dəhlizinin açılması ilə bağlı cənab prezidentin diktəsi var idi. Məhz Vaşinqton razılaşmalarından sonra və ABŞ-ın müdaxiləsi ilə, şahidliyi ilə artıq müqavilə bağlandı. Birgə bəyannamə də təsdiq edildi ki, trip yolu açılacaq və bu yol vasitəsilə də Naxçıvan Azərbaycanın əsas hissəsi ilə bağlanacaq. Bu çox modallı bağlantıdır. Yəni cənab prezident də qeyd etdi ki, ilkin etapda avtomobil və dəmir yolunun inşası nəzərdə tutulub, bu əlaqənin yaradılması və sonrasında ki, elektrik enerjisinin ötürülməsi Naxçıvan vasitəsilə Avropaya və neft və təbii qaz kəmərlərinin çəkilməsi də təbii ki, istisna deyil. İdarə etmə formasını siz qeyd elədiniz. Cənab prezident də o müsahibəsində dedi ki, Qarabağ, Şərqi Zəngəzur, Naxçıvan vahid bölgə kimi yanaşılır.
44 günlük Vətən müharibəsindən sonra Naxçıvanın strateji əhəmiyyəti daha da yüksəldi və cənab prezident xüsusi qayğı diqqətlə Naxçıvana yanaşdı. Məhz 2021-ci ildə o Ordubada səfər etmişdi və səfəri zamanı məhz Ordubad dəmir yoluna baş çəkmişdi. O qeyd etmiş ki, təbii ki, bura baş çəkmə yəni təsadüfi deyil. Planları o vaxtdan var idi ki, çünki kapitulyasiya aktının 9-cu maddəsində də qeyd olunur ki, Zəngəzur dəhlizi ümumiyyətlə kommunikasiyalar açılmalıdır, Naxçıvan blokadadan çıxmalıdır. Təəssüflər olsun ki, uzun müddət ta ki Vaşinqton razılaşmalarına qədər yol bağlı qaldı. Yəni müəyyən razılaşma əldə oluna bilmədi. Düzdür ki, burada Rusiya faktor var idi, amma müəyyən rol oynaya bilmədi Rusiya kommunikasiyanın açılmasında. Yəni Kreml burada maraqlı olmadı deyə düşünürəm və cənab prezident də qeyd etdi, mart ayında 2025-ci ilin mart ayında məhz Steven Witkoff, hansı ki Trumpın, prezident Donald Trumpın xüsusi nümayəndəsidir və onun Azərbaycana təmaslar başladı. İlkin olaraq sonra Əbu-Dabi görüşündə 5 prinsip müəyyənləşdirildi Azərbaycan və Ermənistan sülhü ilə bağlı və sonrasında da təbii ki 8 avqust Vaşinqton razılaşmaları gəldi. Bugün Naxçıvanı bütün dünya tanıyır. Məhz Vaşinqton razılaşmaları Ağ Evdə keçirilən görüşlərdə Naxçıvan dəfələrlə səsləndirildi və təbii ki bütün dünya tanıyır ki, Azərbaycanın ərazisində belə bir strateji bir yer var ki, ərazi var ki, Türkiyəyə açılır, İrana, digər tərəfdən Azərbaycanın əsas hissəsi ilə Ermənistan. Ermənistan düşünürdü ki, burada bir sülh kəsişməsi layihəsi irəli sürürdü. Xatırlayırsınızsa Nikol Paşinyan. Onun layihəsi, sülh kəsişməsi layihəsi məhz Naxçıvanla vasitəsilə Türkiyə ilə birləşməni deyil, məhz Ermənistan vasitəsilə Türkiyə ilə birləşməni ehtiva edirdi bu layihə. Ona görə də biz onu qəbul etmədik və əgər Ermənistan da istəyirsə Türkiyə ilə birləşsin, onun qapısı var, düzdür. Dəmir yolu əlaqəsi də olacaq. Ancaq bizim layihəmiz ondan ibarət idi ki, Naxçıvan üzərindən məhz Türkiyəyə bir əlaqə olsun, bağlantılar olsun və əgər layihə reallaşarsa, Zəngəzur dəhlizi açılarsa, bu Azərbaycanla Türkiyəni birləşdirəcək ilk dəmir yolu, birbaşa dəmir yolu əlaqəsi olacaq. Hazırda bu Bakı-Tbilisi-Qars dəmir yoludur. Gürcüstan tranziti vasitəsilədir, ancaq təbii ki daha uzaq məsafəyə düşür və daha sürətli olacaq Zəngəzur dəhlizi açılarsa. Yəni bu sürəti əldə edəcək həm malların daşınmasında, həm insanların, sərnişinlərin daşınmasında bu yol mühüm əhəmiyyətə malik olacaq. Siz qeyd edildiniz ki, Naxçıvan artıq bütün dünyada məşhurdur. Doğrudur, cənab prezident də müsahibəsində bildirdi ki, yəni Naxçıvan dəmir yollarının modernləşdirilməsi, infrastrukturuna bağlı beynəlxalq konsorsium yaradıla bilər. Avropa İttifaqı maraq göstərir. Bəli, maraq göstərir Avropa İttifaqı. Çünki elə Ursula von der Leyenin də ölkəmizə səfəri zamanı Antonio Costanın səfəri olmuşdu ilin əvvəlində. Naxçıvan məsələsi müzakirə edildi. Naxçıvanın dəmir yollarının texniki iqtisadi qiymətləndirməsi hazırda Avropa İttifaqının dəstəyi ilə Avropa Yenidən Qurma və İnkişaf Bankı tərəfindən aparılır. Bəli, Avropa İttifaqının Cənubi Qafqaz üzrə nümayəndəsi Magdalena Grona məhz Naxçıvana səfər etmişdi və yerində baxmışdı layihə dəmir yollarının vəziyyətinə və bilindiyi kimi dəmir yolları burada mövcuddur. Əvvəldən 30 ilə yaxın müddətdir ki, bu bağlı idi. Yəni həmin müddətdən öncə işlək vəziyyətdə idi. İndi isə onun təmirinə, ümumiyyətlə modernləşməsinə, yenilənməsinə ehtiyac var. Naxçıvan ərazisində 188 kilometrlik ərazini əhatə edir dəmir yolu. Yəni bu yolun artıq Ordubad tərəfdən təmirinə Azərbaycan başlayıb və cənab prezident də qeyd etdiyi kimi biz yəni burada tələsməyə də bilərik. Çünki Ermənistanın özünün öhdəlikləri var ki, onlar hələ bu işə başlamayıblar, hələ sənədləşmə mərhələsindədirlər. 43 kilometrlik olan ərazidə Trip adlanır, o Zəngəzur dəhlizidir. Məhz həmin ərazi Zəngilanla Naxçıvanı birləşdirəcək və sonra Naxçıvanda da Sədərək bölgəsindən Qars Dilucu istiqamətində 244 kilometrlik
kilometrlik dəmir yolunun çəkilişi nəzərdə tutulur və əgər cənab prezident də qeyd etdiyini Avropa İttifaqı maraqlıdır. İndi texniki iqtisadi qiymətləndirmə sadəcə qiymətləndirir və məbləği deyir ki, bu qədər məbləğ lazımdır. Bundan sonra investisiya qoyulmalıdır və investisiyaya da Avropa İttifaqı maraqlıdır. Ancaq elə cənab prezident qeyd etdi bürokratik əngəllər. Çünki Avropa İttifaqında müəyyən investisiya ayrılırsa, ora üzv olan ölkələr konsorsium şəklində səs verməlidirlər. Yəni bu razılıq əldə olunmalıdır. Ona görə biz bürokratik əngəlləri aşmalıyıq və onlar istəyirsə ki, investisiya cəlb etsin, bu məsələni sürətləndirməlidirlər. Bu Ermənistan ərazisindəki işlərin bu il başlamasını gözləyirsinizmi? Çünki cənab prezident dedi ki, Trumpla danışığında bu məsələ müzakirə olunur və deyilib başlayacaq. Gözləyirsiniz Ermənistan bu il başlasın oluşları? Ermənistanın bəli işlərə başlaması ilə bağlı Marco Rubio da həmin ölkəyə səfər etmişdi və danışıqlar aparılmışdı. Yəni sənədlər, razılaşma imzalanıb. Sadəcə olaraq burada bir Rusiya faktoru var. Bilirik ki, Ermənistanın dəmir yolları Rusiyanın bir şirkəti tərəfindən idarə olunur və onlar qeyd edirlər ki, onlar çox yaxşı da idarə edirlər. O konsesiya əsasında 30 illiyinə verilib Rusiyaya. İndi isə başqa bir ölkənin layihəsi gəlir, bu ABŞ-ın dəmir yolları standartları olacaq. Yəni burada bir ölkədə iki ölkənin dəmir yolu standartlarının həyata keçirilməsi biraz sual doğurur, ziddiyyət doğurur. Yəni bir ölkə olmalıdır. Hətta Ermənistan dəmir yollarının idarə edilməsini başqa ölkəyə satmaq istəyirdi. Bu Qazaxıstan idi, yəni nəzərdə tutulurdu. Sonra Qətər və Birləşmiş Ərəb Əmirlikləri, bəli. Ancaq həmin ölkələr etiraf etdilər ki, onların belə bir planı yoxdur. Ona görə hələ Ermənistanda bu məsələlər bürokratik əngəllərlə üzləşib. Amma Azərbaycan öz tərəfində həm Horadiz-Ağbənd istiqamətində avtomobil yolunun inşasını başa çatdırıb. Dəmir yolu da hazırda uğurla həyata keçirilir layihəsi, yəni inşası davam edir. Yəni biz öz üzərimizə düşəni həyata keçiririk. Top Ermənistan tərəfdədir. Cənab prezidentin imzaladığı sərəncam Naxçıvanın bundan sonraki həyatında nələri dəyişəcək? Bəli, böyük yaşayış kompleksi artıq istifadəyə verilir. Dost mərkəzi açıldı. Asan xidmət artıq uzun müddətdir ki, fəaliyyət göstərir Naxçıvan vətəndaşları üçün. Tələbələr üçün yeni 1000 yerlik yataqxananın tikilməsi nəzərdə tutulur. Sonra elektrik enerjisi ilə bağlı yeni Şəms 1 Qərb stansiyalarının istifadəyə verildi. Çünki Naxçıvan Azərbaycanın yaşıl enerji zonalarından biridir. 3 yaşıl enerji zonamız var. Qarabağ, Şərqi Zəngəzur və Naxçıvan. Böyük potensial malikdir. Naxçıvanda günəşli saatların miqdarı hədsiz çoxdur və burada 500.000 meqavatlıq bir potensial mövcuddur elektrik enerjisi üzrə. Ona görə də burada bu elektrik stansiyaları kifayət qədər çox elektrik ixrac edəcək, generasiya edəcək və generasiya edilmiş elektrikin də təbii ki, ixracı nəzərdə tutulur. Cənab prezident bunu qeyd etdi. Bilirik ki, Avropa İttifaqı ilə bizim bir anlaşma memorandumumuz var, yaşıl enerjinin ixracı üzrə və təbii ki, böyük potensial var ki, Naxçıvanın elektrik enerjisi də Avropaya bu yol vasitəsilə Zəngəzur dəhlizi açılarsa ixrac edilsin. Fibr optik kabelin çəkilməsi nəzərdə tutulur. Cənab prezident bunu da vurğuladı. Yəni böyük potensial var burada. Həmçinin sənaye parkı yaradıldı, onun açılışı oldu. Təməl qoyma mərasimi oldu. Təbii ki, bu Sumqayıtdakı sənaye parkından sonra ikinci ən böyük Azərbaycanın sənaye parkı olacaq. Bu da investorlar üçün cəlb edicidir, sahibkarlar üçün, yerli əhali üçün də yeni iş yerlərinin açılması deməkdir. Bu da iqtisadiyyatın yüksəlməsinə böyük bir töhfə verəcək. Tamam, maraqlı söhbət üçün təşəkkür edirəm. Mən təşəkkür edirəm, sağ olun. Əminliklə söyləmək olar ki, cənab prezidentin səfərindən sonra Naxçıvanın həyatında yeni dirçəliş, yeni inkişaf dövrü başlayır. Sağ olun, 2 saylı izləməyə davam edin.